Ben nefçinin azarkeşiyim. Yayda bir oyunu bile bırakmamışım. Hatta Ələkbər Məmmədovla şəxsən tanış da olmuşam. İnanmırsınız da, baxın, futbol həvəskarlarının sevimlisi öz əli ilə mənə avtoqraf da yazıb. Yəqin bilirəm ki, bugün neftçi udacaqdır. Müdafiə xətti möhkəmdir. Hücumlara isə söz ola bilməz. Mən özüm də bu yay çoxluca futbol oynamışam. Axı məktəbimizin öz futbol komandası var. Kapıçımız lap Şeyhov kimi oynayır. Biz bütün yayı məşq etmişik ki, 14 nömrəli məktəbin komandasını udaq. Mən əminəm ki, udacaq.